qəribə bir məsələdir. Təsəvvür edin, mənim yanımda əyləşən solmaz xanım 1999-cu ildə vəfat edir, dünyasını dəyişir, amma hal-hazırda mənim yanımda əyləşib. Rəsmi sənədlərə inansam, bu xanım 21 ildir dünyasını dəyişib. Deməli yazılıb 27 bu hələ məhkəmənin qərarıdır. 27.07.1999-cu il tarixində vəfat etmiş Abbasova Solmaz Həsən qızının, yəni sizin qanununi üzrə vərəsəsidir. E, burada indi əvvəli də var da, mən indi əvvəllini oxmadım. Oğlunun adı yazılıb. Yabışlıq yəni 13-cü, deməli, həmin o qərarlarla da gedirlər, verirlər, ölmüş mənim. Adam şoka düşərək sənədlər atırla qabağına ki, Ay xanım, sən Solmaz deyəsən, Solmaz dünyasında yəni. Amil müəllim, əzizim. Mən çox şoklandım olmuşam. Ya bu məncə təbii idi. Niyə? Çünki əgər bir insanın əlində kubçusu olarkən yanında himayəsində birinci qrup vəliyetsiz, anlatılıru xəstə olursa, 42 yaşında oğlu ərsiz bir qadını məndən zorla evi alarlarsa, mən heç nə təəccüblə deyiləm. Məni öldürürlər də, uşağın xəstədir, dimillər qurağın anadan gəlməli qonşula, uşaq xəstədir. Yazılır ki, qonşular qonşular yazır və qələrdə qonşular deyir ki, uşaq xəstədir asıq qonşu deyib bunu. O qonşu gəlsin, mən də qonşuna gəl bir imkan ayətə. Həm mülkünü iddiaları budur, beş əlindən alıblar, e. beş otaqlı evini, o cümlədən torpağını da ki, məsəl elə bu sənədlər içərisində Solmaz xanımın 99-cu ildə dünyasını dəyişməsi yazılıb. Çox təənnəkət getdi, müddət keçdi ki, siz suqut elədiniz ki, mən ölməmişəm. Mən elə onu yazanların həmin Qaravə 2013-dan alandan mən elə sübutdayam. 2005-dən də bu qərarlarla alanda 2006-dan. Mən elə sübutlardayam. Yəni mən bütün hakimlərin məhkəmələrində fikirləmişəm. Hətta imtina eləmişəm. Hətta özümü körpüdən atmaq istəmişəm, aparmalı nizam-i polisə. Məndən xəbərsiz. Baxın, Kumpçi Məlimdə. Buyurun. 97-nin. Əgər mən evi satsaydım, Kumpçina gətirdi. Öz də mən o evi sata bilməzdim. Mənim anlaqlı ruh xəstə birinci qrup anlaqlı oğlum var. Heç bir komissiyadan keçməyib. Baxın, oğluma qanun qərarı. Bir də nə ev qalıb mənim balama. Mənim balam hər şeydən məhrumdur. O onu da onların əlindən alıblar. On ay qəbistxanada qalmışıq. Şəkilləri var, qəzetlər var bu haqqdan. Yəni bu şaxtakarlıq nə qədər olar ki? Axırınq Sovetdən qaçğın yerdə 2 kvadrat ev versinlər. Mənim 5 otağlı evim oluq olduğu halda. Əşyalarım içində gedib. 11 adamın inzası var. İsraildə anam yevrey, bəli, qardaşım, bacım hamsı orada. Atam Naftçivanlı Şəridan. Rəhmətə gedib, Ananıza artıq sallam. o yaxın. Atam da rəhmətə gedib. Atam 92 2009-da 2009 rəhmətə gedib. Kimlər var orada? Qardaşım, bacım. Təbii danışır, danışarlaşmır. Yox, onlar məndən əlavə. Bəs mən nə ilə yaşayıram? Nə ilə kimməz saxlayıram? Deməli, mənim sənədlərim qalıb kənarda. 3-5 dənə tanımadığım, tanıdığım belə adamlar yığılır var, şahid kimi ki, sən elə satmısan. Mən də girdim qardaş, yaxşı. Mən satmısam. Nənə saxtmışam. Nə itibarla mən. Nə Kubçu müəllimdə özüm Azərbaycanda olmamışam. Necə saxtmışam? Söylə, oğlum da bu xəstəxanada səyahət var. Mən çox həziyyət çəkmişəm. Çox. Mən deyirəm, mənim yaxınlarım bilir mən ləziyyət deyəm, amma deyir ki, əlləri qabır, ayağı vur. Səlzəqə qıpsazı itdoyurlar yallar. Sə olmaz, deyilmi? Doğrudan da belədir. İllərlə bu belə çıxır ki, 15 il idi mübahizə aparır da. Yen. 10-15 ildir bu adam dayanmadan mübarizə aparır. Adətən belə deyək də, bir e, bir dələduz, açıq deyək də, yəni bəzən düşünə bilərlər ki, indi xanım da düşünə bilərlər ki, şey, xanım bəlkə yalan deyir. Yalan da desə uşağı 6 ay davam eləyə bilər. 7-ci ayda həvəsi olmur o yalan danışan adamda ki, bu mə məsələnin arxasında düşsün. Bu xanım gəzmədiyi yer qalmayıb. Danışdı bizə verlişdən də əvvəl. Belə isə nə sorayım? Bir az da söhbət edəyərik. Çətindir. Çalışmazsa uşağı çağırın. Hı -hı Çağıra bilərsizmi indi gələcəyəm. Şəraitin göstərmək olar mı? Kirayədə qalır, yerə gəlmişkən. Mən istəyirdim göstərək. Tənha anadır. Bax, orada. Qapısını belə bağlayırsan. Yox, yox. Bir dəfə fikirləyəm. Əmim, kimi çox samamam burada? Mənim anamı. Ha, ayağını qoy. Sən mənim nəyimsən? Hə? Evet. Ana, sən mənim anamsan? Yox, mən sənin leyinəm. Hə? Evet. Digər, Faysal. Mama kimi çox evet. səni deyin. Mama mənim sə kimi yana gəlir. Evet. Orda sənin yanında. Ya. Alqrifeniya, zeyindən geri qalma, sudur qolu və əvvəldə o tramvaydan sonra beyində kin qalmazlama. Hə, can, hə, əli, aybi. Bu, çim izmək falan özü gedə bilirmi ayaq yoluna? Yandırxıram. <laughs> <laughs> Ayran mən deyim. Belə gedirəm, hamısını batıram mən eləyirəm. Hamısı məndə. Ağırdı buna baxmaq. Yalan nadamsın. Ham bilir. Öz gözün qabanda gördüz də. Bir soyuna dindirirəm pəmir. Hər dəqiqə bunun hər dəqiqə baxın. Solmaz xanım. Solmaz xanım 1999-cu ildə vəfat edir, dünyasını dəyişir, amma hal-hazırda mənim yanımda əyləşib. Məni öldürüblər qərarlarda. Məni vəfat etmiş sayırlar. Rəsmi sənədlərə inansam, bu xanım 21 ildir dünyasını dəyişib. Məni darazdan də götürməyə arxamca maşın salmışdılar o vaxt. Hara yaxınlaşırdım, məni, yaxınlaşırdı, məni güləsən ölümüsən. Dedi məni bir çinciqla yadır ayılım deyirəm, sən ölümüsən ki. Və sən nə tələmüsən qayıtmısan. Gittim hakim ettim ki, bak şimdi ben seni öldürsem, sen beni tutabilirsin, sen kararda özün yazmışsan ki ben ölüyüm.